Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Kişi bəsdir, gətirib cana oyandırma məni. Ged özün küçəyə, meydana oyandırma məni. Bu yuxum məxməri ləzzətdir, yaxandan kəsmə. Qeyrətim yoxdur duram, kəsbi yuxumdan kəsmə. Kəs canımdan götür, amma o ki yuxumdan kəsmə. Salmışam yastığı səhmana, oyandırma məni. Bükmüşəm canımı yorğana, oyandırma məni. Açmaram sirrimi avləmlərə sirlə yatır. Yorğanım olmasa eyvanda həsirlə yatır. Dəyən olmazsa, həsir üstə əsirlə yatarım. Etmə möhtad canı dərmana, oyandırma məni. Kişi lənət elə şeytana, oyandırma məni. Yuxsuz getmir ömür, gəl ki, yuxum varsa, gedir. Bir yanım türkə gedir, bir tərəfim farsa gedir. Nə qalıb borcuma övladı bəşər marşa gedir. Uymaram bir belə dövrana, oyandırma məni. Oyadıb eyləmə divana, oyandırma məni. Oyanın dövləti nağlı mənə aşkar olsun. Danışım düz, bu oyanmaqla yerim dar olsun. Keç, vurun mürci, dilim lal, qulağım kar olsun. Düşməyim zülməti zindana, oyandırma məni. Ömrümü eyləmə virana, oyandırma məni. Yataram lap günün altında qovurram özümü. Yataram aldam röyalda yoğurram özümü. Oyadan olsa da yatmışlığa vururam özümü. Getsə də sərbəti mehsana, oyandırma məni. Kişi bax dinə, bax imana, oyandırma məni. Ta balam olsa da möhtac dayağa mən yataram. Hər nəyim var al əlimdən ayağa, mən yataram. Dursa da əhli müsəlman ayağa, mən yataram. Olmuşam xalqıma bicana, oyandırma məni. Buyub bağrımı əl qana, oyandırma məni. Kişi mən Azəriyəm, üzdə müsəlmandı adım. Dönmüşəm saxta müsəlmana, oyandırma məni.